gedirsən ki, qardaşlarda müəyyən suallar olur. Suallar çox olur, ehtiyac olur ki, sualları cavablandırmaq və s. Təbii ki, suallara cavab əsnasında orada müəyyən məsələlər olur ki, hansı ki, orada faydalara toxunmur. Hər bir halda, yəni, ixtiyar sizindir, inşallah, istəsəz. Əgər müəyyən suallar varsa, təbii ki, bizə fayda verəcək. Yəni, dünyamız və axirətimiz üçün bizə fayda verəcək məsələlər. Sadəcə olaraq, başlanğıc olaraq, yəni, bu günlərlə əlaqəli qısa bir xatırlama etmək istəyirəm. Hal-hazırda biz Zilhiccə ayındayıq və Zilhiccə ayda, yəni, müsəlman təqvimi ilə, yəni, hicri təqvimi ilə ayların sonuncusudur. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, İnnə iddətə şuhuri indəllahi isnə aşərə şəhrə. Həqiqətən, Allahın qatında ayların sayısı 12-dir. Və sonra ayənin davamında Uca Allah buyurur ki, Və minhə arba'atun xurum. Və o aylardan dördü isə haramdır. Haram, yəni, hörməti saxlanılan, haram olan aylar, o aylar idi ki, o aylara hətta cahil ərəblər belə hörmət edirdilər. Yəni, təsəvvür edin, yəni, cahiliyyə dönəmində ərəblər o aylara hörmət edirdilər. Və bugün müsəlmanlar, nəinki müsəlman, özünə sələfi, sünnət əhli deyən qardaşlarımızdan bir çoxsu, mən bəzilər demirəm, bir çoxsu bu aylardan bir xəbərdilər. O aylar ki, cahiliyyə ərəblər bu aylara hörmət edirdilər. Bu, bizim naqisliyimizdir. Və bu aylar da Rəcəb aydı, Zilqadə, Zilhiccə, hansı ki bu aydayıq, və Məhərrəm. Yəni, bu dörd haram aydan üçü dalbadal gəlir. Zilhiccə, Zilqadə, Zilhiccə, Məhərrəm, bir də Rəcəb ayrıdır. Və bu dörd ayı haramlaşdıran kimdir? Bu dörd ayı digər aylara nisbətdə xüsusiləşdirib ayıran kimdir? Allah Azza və Cəllə. Çünki ayədə Uca Allah elə buyurur ki, Allahın qatında göylər və yer yaranandan bu yana ayların sayı 12-dir. Və minhə ərvaətun xurum. Və o aylardan, 12 aydan 4-ü nədir? Haramdır. Və hətta alimlər yəni, müzakirə ediblər ki, bu aylardan, bu 4 aydan hansı daha əfsəldir. Və bəzi alimlər deyiblər ki, Zilhiccə ayı Məhərrəm ayına nisbətdə, Rəcəb ayına nisbətdə, Zilqadə ayına nisbətdə daha əfsəl aydır. Dörd haram ay içərisində ən əfsəli Zilhiccədir. Və İbn-i Rəcəb, rahiməhullah burayı da olub. Nə üçün İbn-i Rəcəbin adını qeyd edirəm? İbn-i Rəcəb, rahiməhullahın bir kitabı var. Deməli, kitabın adı Lətaiful Məarif. Təxmini 400-500 səhifəli bir kitabdır. Çox, yəni, mövzusu qəribə bir yəni, kitabdır. Və onun mislində başqa kitabı da yoxdur. Kitabın mövzusu nədir? Deməli, İbn Rəcəbi götürüb, bu ayın, ilin ayları ki var və həmçinin ilin fəsilləri. İlin ayları və ilin fəsillərində müsəlmanın üzərində olan vəzifələr nələrdir, hamısını yazıb. 400-500 səhifədə işləyib. Bu barədə gələn ayələr, hədislər. Məsələn, başlayır Məhərrəm ayından. Məhərrəm ayı ilə əlaqəli Allahın dinində, şəriətdə nələr var? Quran və sünnədə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem, məsələn, bu ayına əlaqəli bizə nəyə əmr edib və ya nəyə qadağan edib? Və ya bu ay sələflər necə yaşayıb? Məsələn, Məhərrəm ayı. Sonra keçir Səfər ayı, Rəcəb və bu qayda ilə Ramazan və sonra Zilhiccə 12 ay qutarandan sonra başlayır ilin fəsillərində müsəlman necə olmalıdır? Aydındır. Və həmin kitabda İbn-i Rəcəb, rahiməhullah, yəni bu rəyi daha üstün görür ki, Zilhiccə ayı digər haram aylara nisbətdə ən əfsəl aydır. Digər haram aylara nisbətdə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Buxarinin səhih əsərində rəvayət etdiyi hədisdə buyurur ki, Mə min əyyəmin əl-əməlü salih fiyhə əhəbbu iləllahi min hədihil əyyəm. Bu günlərdə, yəni Zilhiccə ayının, bu ayın ilk 10 günündə, Zilhiccə ayının ilk 10 günündə bu günlərdə
edilən salih əməllərdən Allaha daha sevimli əməl yoxdur. Hədisin bir ləfsində gəlir ki, Əhabbu ilallah, yəni Allaha daha sevimli, bir ləfsində də gəlir ki, afdal. Yəni, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər digər günlərdə edilən salih əməllərdən daha əfsəldir. Başqa ləfsində gəlir ki, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər digər günlərdə edilən əməllərdən Allaha daha sevimlidir. Və bu məqamda sahabələr sual verirlər ki, ey Allahın Rəsulu, وَلَا الْجِهَادَ فِي سَبِيلِ اللّٰهِ Hətta Allahın yolunda cihad belə, yəni Zilhiccə ayında, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər, digər aylarda edilən salih əməllərdən əfsəldirsə, hətta cihaddan belə, Allah Rasul buyurur ki, وَلَا الْجِهَادَ فِي سَبِيلِ اللّٰهِ Hətta cihad belə. Və lakin orada bir şey istisna edir, cihadın bir növünü. O da cihadın ən yüksək növüdür. Onu istisna edir. Və buyurur ki, İllə raculən xaracə binəfsihi və məlihi sümmələm yarcə min zəlikə bir şey. O kişidən başqa ki, öz malı ilə və öz nəfsi ilə, canı ilə çıxa və heç bir şeylə geri qayıtmaz. Yəni, cihada çıxa və orada da ölə, şəhid ola. Yəni, bu kəsdən başqa. Bu kəsdən başqa, cihadın bu növündən, yəni cihada çıxıb və orada şəhid olandan başqa digər bütün salih əməllərdən əfsəldir. Nə? Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər. Və burada salih əməllər deyəndə hər şey bura daxildir. İstər namaz, istər oruc, istər elm tələbi, Quran qirayəti, istər sədəqə, kiməsə yardım etməyin, iki küsülünü barışdırmağın, kiməsə borcun varsa borcunu ödəməyin, və ya kiminsə haqqına girmisənsə halallıq almağın, tövbə və istiğfar, həmçinin təhlil, yəni la ilahə illallah, müəyyən zikirlər, təkbir və s. Bütün salih əməllər bura daxildir. Və bu da əslində, bilirsiniz, qardaşlar, yəni bu Zilhiccə ayının ilk 10 günü çox önəmlidir. Və çox böyük fürsətdir. Və mən deyərdim ki, bugün müsəlmanların nəinki burada, hətta başqa ölkələrdə də, məsələn, Ərəb dünyasında belə, ümumiyyətlə, bütün, yəni yer üzündə müsəlmanların əksəriyyətinin laqeyd qaldığı günlərdir. Məsələn, gəlin Ramazan ayına qarşı müsəlmanın ehtimamına bax, diqqətinə, Ramazanı necə qarşılayır, necə keçirir, xüsusən də Ramazanın son 10 gününü. Və baxın, Zilhiccənin ilk 10 gününü. Heç müqayisə olunmur. Heç müqayisəyə gəlmir. Ona görə hətta alimlərin dərslərini dinləyəndə, məsələn, Şeyx Albaninin, Şeyx İbn Hüseyminin vəfat etmiş və ya sağ olan alimlərin, yəni mən özüm yəni rastıma çıxıb, bu barədə danışanda onlar da bu məsələdə şikayət edirlər. Yəni, bu hər yanda var. Bu problem hər yanda var. Yəni, bir növ müsəlmanlar, məsələn, Ramazanın ilk 10 gününə hansı ki, o Ramazanın son 10 günündə o canfəşanlıq ki var, demirəm onun mislində, heç onun yarı bayarısı qədər olan bir şey sən Zilhiccənin ilk 10 günündə görmürsən. Yəni, elə bil ki, Zilhiccənin ilk 10 günü barədə heç bir şey varid olmayıb və bu barədə yəni, şəriət bu ilk 10 günü yəni, digər günlərdən ayırmayıb, belə deyil. Və sual verilsə ki, yaxşı, məsələn, bayaqları zikrlədiyim hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər digər günlərdə edilən salih əməllərdən əfsəldir. Burada əfsəllik məsələsi, burada bir neçə məsələni qeyd edeyim. Birinci budur ki, biz bilirik ki, bəzi ibadətlər var, yəni ibadət özü, mücərrəd olaraq bu ibadət digər ibadətdən əfsəldir. Yəni, biz hələm demirik Ramazan, yəni ayları qatmırıq, günləri qatmırıq, sadəcə ibadətin özü. Məsələn, sual verilsə ki, namaz üstündü yoxsam oruc? Yəni, mücərrəd olaraq namaz ibadəti əfsəldir yoxsam oruc? Təbii ki, deyəcəksən ki, namaz. Çünki namaz şəhadətdən sonra İslamın ilk rukunudur, onunla insanın, yəni, müsəlmanlığı izhar olur. Məsələn, oruc tutan, mən orucamsa bugün,
Onu heç kim bilə bilməz mənim üçün. Amma namaz zahirən müşahidə olunan bir ibadətdir. İnsanın, yəni İslamını zahirən göstərən əlamətlərdən birisidir və dinin əsas rukunlarından birisidir. Dinin dirəyidir. Qiyamət günü Allah Azza və Cəllənin bizdən soruşacağı ən birinci əməldir. Necə ki, hədisdə gəlir. Əgər o yerində olsa, digər əməllər də ona görə hesaba qatılacaq. Yəni, mücərrəd olaraq namaz, yəni orucdan əfsəldir. Mücərrəd olaraq namaz zəkatdan əfsəldir. Mücərrəd olaraq namaz qurban kəsmədən əfsəldir. Düzdürmü? Amma məsələn, kimsə, belə bir müqayisə edək, Zilhiccə ayının, təbii ki, nafilə ibadətdən gedir. Zilhiccə ayının ilk 10 günündə oruc tutsa, məsələn, mən Zilhiccə ayının ilk 10 günündə oruc tuturam. Sən isə, misal üçün, Zilhiccə ayından sonra və ya Zilhiccə ayının ilk 10 günündən sonra xeyli namaz qılırsan, nafilə. Gündüz, gecə, gecə namazları və s. Hə? Yəni, mənim Zilhiccə ayının ilk 10 günündə tutduğum oruclar sənin Zilhiccənin ilk 10 günündən kənar etdiyin digər nafilələrdən, hətta namazlardan da üstün olur. Baxma ki, namaz orucdan üstün olsa da, o gündə edildiyinə görə həmin üstünlük verilir oruca və başqa əməllərə. Yəni, bu birinci məsələdir. Həmçin, burada ikinci məsələ, bayaqları qeyd elədim ki, Zilhiccənin, yəni, burada sual verilir ki, və ya sual ortaya çıxa bilər ki, Zilhiccə ayının ilk 10 günü, yəni, bütün günlərdən əfsəldir deyəndə, ilin bütün günlərinə aiddir cavab bəli. Yaxşı, sual çıxır. Ramazan da buna daxildir cavab bəli. Əksər müsəlmanların qəflətdə olduğu məsələdir. Yəni, heç kəs bunu ağlına gətirə bilmir. Yəni, Ramazandan əfsəl, bəli. Sadəcə olaraq alimlər nədə ixtilaf ediblər? Onda ixtilaf ediblər ki, yəni Zilhiccənin ilk 10 günü əfsəldir, yoxsa Ramazan ayının son 10 günü. Bunda ixtilaf ediblər. Yəni, bu o deməkdir ki, görün Zilhiccə ayının ilk 10 günü o qədər fəzilətli günlərdir ki, hansı ki, biz bugün o günlərdəyik, artıq Zilhiccənin ikisidir. Yəni, Ramazanla yanaşı durur. Yəni, onunla, belə deyək, yəni, yanaşı duran, hətta bəzi yönləri ilə onu keçən günlərdir. Və bəzi alimlər deyiblər ki, bayaqları adını qeyd elədiyim alim İbn-i Rəcəb Rahiməullah həmin Lətaiful Məarif kitabında bu məsələdən geniş danışır, dəlilləri gətirir və nəticəsi nə olur? Nəticəyə baxın. Yəni, bu alim bu mövzunu işləyib. Yəni, bu mövzu üzərində ayrıca kitab yazıb, işləyib bu mövzunu, təhqiq edib bu mövzunu və görün, hansı nəticəyə gəlir. İbn-i Rəcəb Rahiməullah deyir ki, Zilhiccə ayının ilk 10 günü Ramazanın son 10 günü də daxil olmaqla ilin bütün günlərindən əfsəldi, yalnız Qədir gecəsini çıxmaq şərti ilə qutardı. Amma belə götürsən, hətta deyib, Ramazanın son 10 günündən də əfsəldi. Allah Akbar. Və İbn-i Teymiyyə Rahməhullah isə, İbn-i Teymiyyə Rahməhullah isə nə deyib? O, cəm edib. Və alimlər arasında yayqın olan rəy də İbn-i Teymiyyə Rahməhullahın rəyidir. Və tələbəsi İbn-i Qeyyim deyir ki, bu məsələdə ən səyi olan da budur. Və İbn-i Teymiyyə Rahməhullah bu məsələni gözəl birləşdirib, cəm edib. Və deyib ki, Zilhiccə ayının ilk 10 gününün gündüzləri ilin bütün günlərindən əfsəldir. Hətta Ramazanın son 10 gününün gündüzlərindən belə. Nə üçün? Çünki bütün günlərin ən əfsəli olan Arafa günü Zilhiccə ayındadır. Ramazanın isə son 10 gününün gecələri bütün ilin gecələrindən əfsəldir. Və bu cür cəm edib nə üçün? Çünki ən əfsəl gecə, Qədir gecəsi Ramazanın son 10 günündədir. Və bu, yəni Zilhiccə ayının ilk 10 günündə edilən ibadətlər nələrdir? O ibadətlərdən birisi və ən əsası, hansı ki onun barəsində xas dəlil gəlib. O da Zilhiccə ayının ilk 10 gününü oruc tutmaq. Oruc tutmaq.
Sadəcə olaraq burada önəmli bir qeyddir. Zilhiccə ayının ilk 10 gününü oruz tutmaq deyəndə fikir verin mən nə deyirəm? İlk 10 günü. Amma biz bilirik Zilhiccə ayının 10-cu günü nədir? Qurban bayramıdır. Amma Qurban bayramında oruz tutulmur. Bəs nə üçün ifadə ediləndə deyilir ki, Zilhiccə ayının ilk 10 gününü məsələn oruz tutmaq? Yox, orada qəsd ilk 9 gündür. Sadəcə olaraq Zilhiccə ayının ilk 10 günü əfsəl gün olduğuna görə bütün salih əməllər bu 10 günə daxildir. Oruc isə yalnız 9-una çatır. Yəni 9-u da daxil olmaqla. Məsələn, biz deyirik ki, qardaşa deyirəm ki, sən Şavval ayının orucunu tutdun. Qardaş deyir, bəli. O demək deyil ki, Şavval ayının 30 gündə oruc tutdu. Yəni 6 gündür. Həmçinin deyiləndə ki, Zilhiccənin ilk 10 gününün orucunu tutdun, yəni ilk 9 gününün. O demək deyil, 10-cu gündə. Çünki bayram günü oruc tutmaq qadağandır. Hə, sadəcə olaraq alimlər bunda ixtilaf ediblər. Çünki elə bil, yəni Zilhiccə ayının ilk 9 gününü dalbadal oruc tutmaq barədə ayrıca hədis gəlib. Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi zövcələrindən ki, Allah Rəsulu Zilhiccənin ilk 9 gününü oruc tutardı. Bu hədisin səhih olub-olmamasında ixtilaf olub. Hətta səhih desək də, Şeyx Albani səhih görür və bəzi alimlər hətta səhih olmasa belə sual çıxır. Yəni Zilhiccə ayının ilk 9 gününü oruc tutmaq olar? Cavab bəli. Dəlil, bayaqları zikrlədiyim Səhih Buxarda olan hədis. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər digər günlərdə edilən salih əməllərdən nədir? Əfsəldir. Oruc salih əməldir ya yox? Salih əməldir. Vəssalam. Və burada o da şərt deyil ki, sən Zilhiccə ayının 9 gündə dalbadal oruc tutasan. Şərt deyil. Ola bilər qabaqdan 2 gün tutmadın, ortadan 2 gün tutdun. Yəni nə qədər tuta bilsən qənimətdir. Yəni bu 30 gün bütün yox, Zilhiccənin ilk 10 günü. Yəni daha ilk 10 günü salih əməlləri çoxaltmaq. Və bu salih əməllərdən birisi nədir? Oruc. Aydındır? Ona görə kimsə istəsə Zilhiccə ayında 3 gün oruc tutmaq, 4 gün oruc tutmaq, Zilhiccə ayının ilk 10 günündə yarısını oruc tutmaq, 5 gün oruc tutmaq tuta bilər. Və bir gün birinci günü, üçüncü günü yəni eyb etməz. Nə qədər bacarı salih əməlləri çoxaldacaq. Bir dənə istisna var, o da nədir? Çalışın, heç olmasa Zilhiccə ayının 9-cu gününü, yəni Arafa gününü oruc tutun. Çünki o barədə xas dəlil gəlib. Səhih Müslimdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Zilhiccə ayının 9-cu günü, yəni Arafa günü oruc tutmaq bir il keçmiş və bir il gələcək günahlara, kiçik günahları nədir? Kəffarədir. Ona görə ən azından Zilhiccənin 9-cu gününü oruc tutmağı unutmaq. Həmçinin salih əməllərə nəyi misal göstərə bilərik? Namazları. Yəni, sual verilə bilər ki, yəni Zilhiccə ayının ilk 10 günündə yəni gecə ibadətlərinə xüsusi diqqət ayıra bilərəm, Ramazandakı kimi cavab bəli. Fərqi yoxdur, ümumidir. Çalış bütün salih əməlləri çoxalt. Məsələn, hətta Zilhiccə ayında edilən salih əməllərin qəbul olunması ehtimalı daha böyüdür. Zilhiccə ayının ilk 10 günü. Misal, məsələn, ola bilsin müəyyən məsələlərdə böyük günaha girmisən və tövbə etmisən. Lakin qəlbində narahatçılıq qalıb, xal qalıb ki, tövbəm qəbul olub, olmuyub. Hə? Çalış o tövbələri Zilhiccə ayının ilk 10 günündə təzələ. Qəbul olunma ehtimalı böyüdür. İstiğfarı, tövbəni çoxalt. Həmçinin sədəqə və s. əməllər. Və bir də bunu unutma ki, necə ki, İmam Beyhəqinin sünənində gəlir bir hədisdə. Zilhiccə, baxma ki, hədisin sənədində zəifliyi olsa da, hədis mətin yönündən səhihdir. Və başqa səhih hədislər də qüvvətləndirir bu hədisi. Hədisdə də gəlir ki, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllərin savabı 700 qatdır. Biz bilirik ki, Allahın rəhmətindən insan günah işləyəndə onun günahına eyni ilə bir günah yazılır etdiyi asiliyə. Amma salih əməllər belə deyil. Salih əməllərin ən az savab miqdarı neçədir? 10. Ən çox? 700. 700 ən çox deyil. Bizə məlum olan ən çoxdur. Çünki hədislərdə gəlib 700 və daha artıq, Allah bildiyi qədər. Və lakin ən azı nədir? 10. Və bir hədisdə gəlir ki,
Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər digər günlərdə edilən salih əməllərin nisbətdə savabı 700 qatdır. Yəni sənin məsələn Zilhiccə ayında tutduğun orucu təsəvvür et. Bu o mənaya gəlmir, Zilhiccə ayının ilk 10 günündə və ya Arafada tutulan oruc Ramazanda tutulandan əfsəldir. Çünki o fərzdir, bu nafilədir. Fərzlə nafilə müqayisə olunmur. Söhbət nafilə ilə nafilənin müqayisəsindən gedir. Məsələn, Zilhiccə ayında sənin verdiyin sədəqə hansısa qardaşın çətinliyini aradan qaldırmağın digər aylarda bunu etməyindən daha xeyirlidir. Və əcri də daha çoxdur. Hətta bəzi alimlər gör nə deyiblər. Çox qəribə bir məsələdir. Deyiblər ki, məsələn, bir adam Ramazan ayında oruc tuta bilmədi. Ramazan ayında, yəni oruc tutub, məsələn, 25 günü oruc tutub, 4 günü, 5 günü qəza edib. Xəstələnib və ya qadındır, 4 gün, 5 gün Ramazandan oruc tuta bilmədi öz üzrünə görə. Və ya kişi müəyyən səbəblərə görə xəstələnib, oruc tuta bilməyib. 4 günü, 5 günü oruc tuta bilməyib. Deməli, bunun üzərində 4-5 gün qəza var ya yoxdur? Qəza var. Ömər ibn Xattab, radiyallahu anh, deyir ki, daha yaxşıdır ki, bu qəzanı saxlayırsan, Zilhiccənin ilk 10 günündə tutursan. Hətta savabı gəlib Ramazan orucuna çatsın deyə. Yəni, Zilhiccə ayının 10 gününü belə yəni yola vermək olmaz. Yəni, siz təsəvvür edin. Sahabə deyir ki, Ramazan ayında bir neçə gün qəzan qaldı. Qadınlara da aiddir. O qəzanı saxlayırsan. Çünki Ramazan, sonram gəlir Şavval, Zilqada, Zilhiccə. Zilhiccənin ilk 10 günündə tutursan. Hətta bəlkə ümid edirsən ki, Ramazanda tutulan o orucun savabına yaxınlaşar. Yəni, sahabələr necə ehtimam göstərirdilər Zilhiccənin ilk 10 günündə. Və Zilhiccənin ilk 10 günündə edilən salih əməllərdən birisi də təkbirlərdir. Və Allaha zikir. Və təkbirlər də iki növdür. Yəni, Zilhiccə ayının ilk 10 günündə, ümumiyyətlə, Zilhiccədə olan təkbirlər iki növdür. Bir var mütləq olan təkbirlər, bir var müqayyəd olan təkbirlər. Təkbirlər bir Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahilhamid. Müqayyəd olan təkbirlər, yəni namazdan sonra edilən təkbirlər, bu, Arafa günü sübh namazı ilə başlayır, Arafa günü daxil olmaqla, bayram günü daxil olmaqla, bayramın üçüncü günü, daha doğrusu Zilhiccə ayının 13-ü əsr namazına can davam edir. Bunu bilirsiniz. Hər namazdan sonra Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar və lillahilhamid. Bəli. Bu təkbirlərin birinci növüdür. İkinci növü nədir? Mütləq olan təkbirlər. Yəni, namaza bağlı olmayan. Oturmuşam, təkbir edirəm. Maşın sürürəm, bu təkbirləri gətirirəm. Yatanda, uzananda, bazara gedəndə, işləyəndə. Bu isə başlayır Zilhiccənin birindən. Ta Arafa gününəcə. Yəni, indi də həmin günlərdir. Amma mütləqdir. Namaza bağlı deyil. Namaza bağlama. Çünki sünnədə bu gəlməyib. Amma sahabələr çıxardılar bazara İbn Ömər, Abu Hüreyrə təkbiri gətirirdilər bu günlərdə. Hətta Arafadan qabaq, Zilhiccənin birindən başlamaqla. Və cəmaat da onlara qoşulurdu, təkbiri gətirirdilər. Üzr istəyirəm, onu indi eləmək olardı. Bəli, dedim. Zilhiccənin birindən başlayır, ta 9-unacan və lakin namazdan sonra etmirsən. Haçan istəyirsən, edirsən. Amma bəli. Namazdan sonra olan isə başlayır Zilhiccənin 9-cu günü sübh namazından sonra 13-ü əsrəcə. Qurban bayramı da ona daxil olmaqla. Bu isə müqayyəd olan təkbirlərdir. Və təsəvvür edin, qardaşlar, ən əfsəl, yəni ilin günləri içərisində ən əfsəl olan günlərdən birisi və ən əfsəl olan gün Arafa günü və Qurban bayramı günü Zilhiccənin 9-u və 10-una düşür. Və Arafa günü, yəni, belə deyək də, bu günün ləqəbi nədir? Yevmu ikməli din, dinin tamamlandığı gün. O, əl-yevmu əkməltu ləkum dinəkum, və ətməntu aleykum ni'məti, və radaytu ləkum l-İsləmə dinə, ayəsi ki var. Bu gün sizin dininizi kəmala yetirdim və sizə olan nemətimi tamamladım və sizin üçün din olaraq İslamı seçdim. Bu ayə var, harda nasıl olur? Arafada, Arafa günü, Zilhiccənin 9-cu günü. Ona görə bu günə deyirlər dinin tamamlandığı gün. Çünki müsəlmanlar oruc tuturdular.
zəkat verirdilər, namaz qılırdılar, dinin cihad da edirdilər, qurban da ki, hər bir ayinini icra edirdilər, həc qalmışdı. Və Allah Rəsulü ömründə bir dəfə həcc edir, 4 dəfə ümrə. Və həcci də edir və din tamamlanır praktiki olaraq. Və bu ayə nasıl olur? Yahudilər qibdə edirdilər bu ayəyə görə. Deyirdilər ki, əgər bizim üçün belə bir ayə nazil olsaydı, biz o günü bayram edərdik. Və o ayədə gəlir, əl-yəvmə, əkməltü ləkum dinəkum, əl-yəvmə, bu gün, bu o gün Arafa günüdür. O ayədə gələn. Və həmçinin, bura bir şey də əlavə edin, bu da çox önəmlidir. Bu, o demək deyil ki, zilhiccə ayının ilk 10 gününün gündüzləri əfsəldir, gecələri yox, belə deyil. Əksinə, bu müqayisə olunur, yəni Ramazanın son 10 gününün gecələrinə nisbətdə. Lakin dəxli yoxdur. İstər gündüzləri, istər gecələri. Hədisdə ümumi gəlib, yəni zilhiccə ayının ilk 10 günü. Və əksinə, zilhiccə ayının ilk 10 gününün gecəsi barədə ayrıca ayə nazil olub. Allah subhanahu taala buyurur, Fəcr surəsini bilirsən. Vəl-fəcr və ləyalin əşr. And olsun fəcrə, sübh çağına və and olsun 10 gecəyə. Müfəssirlərin, Quran təfsirçilərinin cümhuru, əksəriyyəti deyir ki, Allah subhanahu wa taalanın bu ayədə and istəyi 10 gecə və ləyalin əşr zilhiccə ayının ilk 10 gününün gecələrdir. Allah Azəbə Kəllə and içir. Ona görə, qardaşlar, yəni bu 10 gündən faydalanmaq lazımdır.